Teşekkür ederim. Kısa şekilde bugünkü müzakerelerin kontekstini açıklaması istedim. Ben ABŞ Devlet Departamentinin resmi temsilcisi olmasam da Helsinki Komissiyasının baş müşaviri kimi səlahiyyətlerinden istifadə edib aşağıdakıları demək istedim. ABŞ Azərbaycan ve Azərbaycan xalqının dostudur. Biz Azərbaycan hükümetini tərəfdaş sayır ve ümumi maraqlarımız olan çoxlu meselelerde əməkdaşlığımız var. Rusya ve İranla həmsərhəd olan Azərbaycan strateji Qafqaz regionu, Orta Asiya ve Afganistan'a giden məşhur İpək yolunun üstünde əhmiyyətli mövqeydə yerleşir. SSR'nin süqutundan sonra Azərbaycan kısa bir zamanda özünün iqtisadi müstəqilliyini təmin edib və hazırda Avropanın alternativ enerji təchizatında xüsusi rol oynayır. Hərbi sahədə bizimlə əməkdaşlıq edən Azərbaycan hökuməti Kosovo, İraq və Əfqanistana əskəri qüvvələrini göndərir və Əfqanistanın təhsil olunmasında vacib bir dəhlizdir. ABŞ ATƏT'in Minsk grubu çərçivəsində Azərbaycan ve Ermənistanla yaxından əməkdaşlıq eləyərək Dağlıq Qarabağ məsələsinin müsbət həllinə çalışır. İsrail ilə əlaqələr, İrana qarşı iqtisadi sanksiyalara hürmət və s. daxil olmaqla bir sıra beynəlxalq məsələlərin həlli istiqamətində Azərbaycan vacib addımlar atır. Ümumi maraq və məqsədlər ABŞ-Azərbaycan münasibətlərinin yaxınlığını, Vaşinqton və Bakının bu münasibətlərə xüsusi diqqət yetirməsini müəyyən edir. Lakin biz bugün bura nə enerji, nə regional təhlükəsizlik, nə də Qarabağ məsələsini müzakirə eləməyə yığışmışıq. Məqsədimiz son vaxtlar nisbətən az diqqətli olsa da heç də az əhəmiyyətli olmayan məsələlərin müzakirəsidir. Bu məsələlər Azərbaycan hökumətinin demokratik dəyərlərə olan diqqətinin azalması və avtoritar tendensiyaların artması haqqında daxil olan xəbərlərin doğurduğu narahatlıqla bağlıdır. Söhbət aşağıdakı tendensiyalardan gedir. Jurnalistlər, vəkillər və siyasi fəallara qarşı təzyiqlərin və həbslərin artması, qeyri-hükumət təşkilatlarının fəaliyyəti üçün şəraitin ağırlaşması, difamasiya haqqında qanunun onlayn mediaya aid edilməsi də daxil olmaqla internetdən istifadə, sərbəst toplaşmaq, miting keçirmək və etiraz etmək imkanları qarşısında yaradılan maniyələr, sanksiyasız mitinglərdə iştiraka görə cəzaların ağırlaşdırılması, siyasi matibli təqiblərin artması, məhkəmə prosesində ədalətin zəifləməsi, siyasi liderlərin həbsləri, apreldə Azad Fikir Universitetinin bağlanması və aprelin 28-dən başlayaraq Azadlıq Radiosunun pek yayımına müdaxilələr. Bu ilin oktyabrında Azərbaycanda prezident seçkiləridir. ATƏT-in seçkiləri müşahidəmiz siyasının rəyinə görə bundan əvvəlki seçkilər ATƏT-in və beynəlxalq seçki standartlarının tələblərinə cavab verməyib. Hazırda Azərbaycanda demokratik dəyərlərə olan münasibət elədir ki, qarşıdan gələn seçkilərin ədalətli keçirilməsi ilə bağlı bizdə narahatlıq yaranır. Məsələn, ATƏT-in uzun və qısa müddətli seçki müşahidəsiləri üçün Azərbaycan hökuməti hələ də dəvət göndərməyib. Bugün Azərbaycan və Amerikadan olan nüfuzlu ekspertlər və siyasətçiləri bura dəvət etmiş ki, sadalanan məsələləri daha yaxşı başa düşməkdə bizə kömək eləsinlər. İştirakçılardan bəziləri Azərbaycanda aktiv siyasi fəaliyyətlə məşğul olduğundan vurğulamaq istərdim ki, Helsinki Komissiyası qarşıdan gələn prezident seçkilərində heç kimin tərəfini tutmur. Bizim yeganə məqsədimiz seçki kampaniyaları və seçkilərin ədalətli keçirilməsi, demokratiya və insan haqları dəyərlərinə hörmət edilməsidir. As well as a greater respect for human rights and democratic values. Məni bura dəvət etdiyinə görə Helsinki Komissiyasına təşəkkür edirəm. Qarşıda gələn prezident seçkiləri ərəfəsində bu çox münasib bir imkandır. Dr. Carter dediyi kimi, Azərbaycan ABŞ-ın vacib tərəfdaşıdır. Bizim müttəfiqlərimizə və dostlarımıza yardım etməkdə, bizim milli təhlükəsizlik missiyamızın Əfqanistanda həyata keçirilməsində çox əhəmiyyətli rol oynayır. Ona görə də Azərbaycan hökumətinin son vaxtlar atdığı addımlar haqqında danışmaq, prezident seçkilərinin ədalətli keçirilməsi və vətəndaş cəmiyyətinin inkişafı ilə bağlı yaranan narahatlıqla bölüşmək yerinə düşərdi. ABŞ bir dost kimi çox mürəkkəb qonşular arasında olan Azərbaycanın uzun müddətli sabitliyinin tərəfdarıdır. Odur ki, istəyirəm narahatlığımı bölüşüm. Bu narahatlığı istər burada Vaşinqtonda və istərsə də Bakıda ABŞ səfiri ilə yüksək rütbəli məmurlar arasında müzakirə etmişik. Biz Azərbaycan hökumətinin həyata keçirdiyi bir sıra müsbət addımları qeyd edirik. Xüsusilə insan alveri, məişət zorakılığı ilə mübarizədə. Bakıda yeni yaradılan ASAN xidmətini xüsusilə qeyd etmək istəyirəm. Bu xidmət korrupsiyanın xeyli azalmasına kömək edir.
Təəssüf ki, insan haqları və fundamental azadlıqların vəziyyəti ölkədə pisləşib. Ən azından ötən ilin noyabrından Milli Məclis sanksiyasız mitinglərin təşkilatçıları və iştirakçıları barədə nəzərdə tutulan cərimələrin xeyli artılması ilə qanuna dəyişikliklər edəndən sonra. Yalnız bu il ərzində qadağalar artaraq xeyli sayda demokratik fəalların həbsi, Bakıda dinc nümayişlərin su şırnaqları ilə dağıdılması ilə nəticələnib. QHT-lərin maliyyələşdirilməsindəki məhdudiyyətlər daha da artıb. Cinayət məcəlləsinin diffamasiya maddəsinin təsiri genişləndirilərək internetə də şamil edilib. Azad Fikir Universiteti bağlanıb. ABŞ böyük məmuniyyətlə bu qeyri-siyasi bir qurum olan və müstəqil, tənqidi və analitik təfəkkürün inkişafına xidmət edən universitetə yardım edirdi. Müstəqil vəkilləri olan təzyiqlər artıb. Bu vəkillər siyasi məzmunlu proseslərdə fərdlərin məhkəmə ittihamlarından müdafiəsini həyata keçirirlər. ABŞ nümayəndələri Bakıda və Vaşinqtonda Azərbaycan rəsmiləri ilə olan müxtəlif səviyyəli görüşlərində fundamental azadlıqlar və insan haqlarının əhəmiyyətini dəfələrlə qeyd edib. Biz öz narahatlığımızı ATƏT-in Viyana Təhlükəsizlik Qurumu çərçivəsində də dilə gətirmişik. Sonuncu dəfə iyunun 4-də. ABŞ hökumətinin narahatlıqlarını vurğulamaq üçün mən bu vəzifəyə təyin olunandan bəri 3 dəfə Azərbaycana səfər etmişəm. 2011-ci ilin iyununda, ötən ilin dekabrında və bu ilin aprelində. Bu səfərlərdə mən həm ən yüksək səviyyədə Azərbaycan rəsmiləri, həm də demokratik islahatlar tərəfdarları olan siyasi liderlər, vətəndaş cəmiyyəti nümayəndələri, jurnalistlər və müstəqil vəkillərlə görüşmüşəm. Son səfərimdə apreldə demokratiya uğrunda mübarizədə təzyiqlərlə üzləşən fəalların yaxınlarına həmrəyliyimi nümayiş etdirmək üçün Realın sədri İlqar Məmmədovun həyat yoldaşı Vəfa Məmmədova ilə görüşdüm. Prezidentliyə namizədliyi irəli sürülən İlqar Məmmədov 5 aydan artıqdır istintaq altında həbsdə saxlanılır. Bütün bu görüşlərdə mən Azərbaycan rəsmilərini çağırmışam ki, ifadə, yürüş və sərbəst toplaşmaq azadlıqları kimi bəşəri dəyərlərə hörmət etsinlər. İnsanları bu azadlıqlardan istifadə cəhdlərinə görə cəzalandırmasınlar. Bütün tərəflərlə söhbətlərimdə xüsusilə vurğulamışam ki, uzun müddətli sabitliyin və inkişafın əsasında müxtəliflik mühiti və pluralizm durur. Aprel ayında ABŞ-ın geniş nümayəndə heyəti ilə birgə Bakıya səfərimizdə bütün bu mesajlarımızı Azərbaycanın yüksək rütbəli rəsmilərinə və qeyri-hökumət liderlərinə çatdırmışıq. Amerikanın Beynəlxalq İnkişaf Agentliyinin təmsilçiləri ilə yanaşı ABŞ nümayəndə heyətində Ədliyyə Nazirliyinin nümayəndələri də iştirak edirdilər ki, bizim İşlək hüquq və qanunların əhəmiyyətini tərəfdaşlarımız qarşısında vurğulasınlar. Apreldə mən Azərbaycan rəhbərliyini seçki ilində ölkədəki siyasi sabitlik naminə aşağıdakı 4 konkret addımların atılmasına çağırdım. Birinci, müstəqil vəkillərə, müstəqil jurnalistlərə və siyasi fəallara qarşı saysız hesabsız təzyiq hallarının araşdırılması. Vəkillərin maneəsiz fəaliyyəti müasir cəmiyyətdə qanunların işləməsini təmin edir. İkinci, İlqar Məmmədov və həbsdə olan digər demokratiya fəallarının dərhal azad olunması. İyunun 13-də Avropa Parlamenti qətnamə qəbul edərək İlqar Məmmədovun və öz hüquqlarından istifadə edən digər fəalların dərhal və qeyri-şərtsiz azad olunmasını tələb edib. Üçüncü, Azad Fikir Universiteti və digər QHT-lər və ictimai qurumlar da daxil olmaqla Azərbaycanın vətəndaş cəmiyyəti ilə real dialoqun qurulması. Bu qurumlar demokratik prinsiplərin əhəmiyyətini təsdiq etməyə çalışırlar. Eyni fikri Azərbaycana demokratik inkişafa dəstək məqsədi ilə gələn beynəlxalq təşkilatlara da aid etmək olar. Belə bir geniş dialoq istiqamətində atılacaq vacib addım qeydiyyatından imtina olunan QHT-lərin qeydə alınması olardı. Dördüncü, açıq İctimai debatlar üçün elə bir mühit yaradılması ki, seçki ilində vacib olan tənqidi fikirlərin də səslənməsi mümkün olsun. Apreldə Bakıda olanda istər açıq və istərsə də qapalı görüşlərimdə demişəm ki, ölkənin siyasi gələcəyini müəyyənləşdirilməsi Azərbaycan xalqının özünün işidir. ABŞ-ın marağı isə ondan ibarətdir ki, belə qərarlar demokratik və şəffaf proseslər vasitəsilə həyata keçirilsin. Azərbaycan xalqının qarşıdan gələn prezident seçkilərində lider seçimini etmək hüququ var. Azərbaycan hakimiyyətinin hazırda tam imkanı var ki, həqiqi tənqidi mühitin yaradılmasına nail olsun və seçki prosesinin rəqabət əsasında daha açıq və daha demokratik formada keçirilməsi üçün şərait yaratmağa başlasın. Seçki prosesi deyəndə ancaq səs vermə gününü deyil, qarşıda gələn ayları nəzərdə tuturam. Seçkilərin demokratikliyini müəyyən edən aşağıdakı 3 fundamental azadlıqların zərurliyini vurğulamışam.
vurğulamaq istəyirəm. Birinci, təşkilatlanmaq azadlığı. Biz ümid edirik ki, namizədlərin qeydiyyatında seçki kampaniyasının aparılmasında heç bir maniyə olmayacaq. Onların mediaya sərbəst çıxışı olacaq. Azərbaycanlıların sərbəst şəkildə QHT-lərə, siyasi partiyalara və hərəkatlara qoşulmaq imkanı olmalıdır və bu zaman qorxmamalıdırlar ki, belə bir seçimə görə onlar həbs oluna və ya digər təzyiqlərlə üzləşə bilərlər. İkinci, ifadə azadlığı. Biz ümid edirik ki, ictimai dialoglar üçün əlverişli olan açıq mühit yaradılacaq. Azərbaycan sakinləri dinç şəkildə öz fikirlərini ifadə etmək, başqalarının fikirləri ilə tanış olmaq imkanına malik olmalı, buna görə həbs olunmaq qorxusu keçirməməlidirlər. Eyni ilə jurnalistlər və media sərbəst, təhdid və təzyiqlərlə üzləşmədən, bağlanmaq və ya işini itirmək qorxusu olmadan öz işini görməlidirlər. Və nəhayət, üçüncü, sərbəst toplaşmaq azadlığı. Biz ümid edirik ki, dinc mitinglərin keçirilməsi mümkün olacaq. Namizədlər sərbəst şəkildə seçiciləri ilə görüşə biləcək. Mitinglərə ictimai nəqliyyatla getmək mümkün olacaq. Buna görə hansısa həbs təhlükəsi olmayacaq. Biz Azərbaycan hökumətini seçki prosesində azad və çox fikirlilik mühitinin yaradılmasına çağırırıq. Ümid edirik ki, yerli və beynəlxalq seçki müşahidəçilərinin öz işlərini təşkil etmək üçün lazım olan sənədlərə və proseslərə çıxışı olacaq. Seçkilərin monitorinq və demokratiya tədrisi mərkəzdə daxil olmaqla seçki müşahidə qruplarının vaxtında qeydiyyata alınması bu istiqamətdə atılan müsbət addım ola bilərdi. Elmar Məmmədyarov iyun ayında bəyan edib ki, ATƏT-in müşahidə missiyası Azərbaycan seçkilərinə dəvət olunacaq. Biz Azərbaycan Xarici İşlər Nazirinin bu bəyanatını alqışlayır və ümid edirik ki, tezliklə belə bir rəsmi dəvət göndəriləcək. Və nəhayət, mən ABŞ səfiri Richard Morningstarın dünən dediklərini diqqətinizə çatdırmaq istərdim. Səfir deyib, bu seçki ilində xalqın sərbəst informasiya əldə etmək hüququnu təmin etmək Azərbaycan hakimiyyətinə xüsusilə vacibdir. Bununla bağlı hakimiyyəti çağırıram, Azadlıq Radiosunun peç yayımında yaranan problemləri araşdırsın. Çıxışımın sonunda vurğulamaq istərdim ki, ABŞ demokratiya və insan haqları məsələlərini ona görə qaldırır ki, Azərbaycanı özünə dost və tərəfdaş sayır. Mən bir Azərbaycan atalar sözünü misal gətirmək istərdim. Dost Pardesiz, Dana Shar. Ola bilər tələffüz düz deyil, amma bildiyimə görə bu atalar sözünün mənası dost dostla pərdə arxasından danışmaz deməkdir. Hələ öyrənməyim lazımdır. Gələn il daha çox öyrənərəm. Azərbaycanlılarla birbaşa söhbətlərdə tez-tez belə bir fikir səslənir ki, ölkədə fundamental insan azadlıqlarının təmin olunması üçün demokratik islahatlara, o cümlədən demokratik seçkilərin keçirilməsinə ehtiyac var. Bu islahatlar bizim iki tərəfli münasibətlərimizi də gücləndirə bilərdi, ümumi maraqlarımızı daha da artırardı. Çünki bizim bütün dünyada ən yaxın münasibətlərimiz olan ölkələr məhz demokratik ölkələrdir. Diqqətinizə görə sağ olun.